Bir Mahmut Miraloğlu'ndan Kamran Aliyev'e güzel bir tutarlı cevap. Kamran Aliyev'den diğer açıklamalarında şahit olduk. Bu açıklamalar Tərtər işiyle bağlıydı. O bildirir ki, çok təəssüflər olsun ki, bəzi şəxslər Tərtər işinden de öz çirkin məqsədləri için istifadə etməyə cəhd göstərirlər. Bu işi gündəmdə saxlamaqla, bir növ özlərini gündəmdə saxlamağa cəhd göstərirlər. Bu da yol verilməzdir. İnsanların hisləriyle manipulyasiya etmək özü bir mənəviyyatsızlıqdır fikirlərini səsləndirib Kamran Aliyev ve cinayetkarlığa karşı mübarizədə bəzi kateqoriya cinayetleri üzrə sərtləşmə getməlidir. Təəssüflər olsun ki, çox təəssüflər olsun ki, bəzi şəxslər var, bu işdən öz çirkin məqsədləri üçün istifadə etməyə cəhd edirlər. Bu işi daim nə gündəmdə saxlamaqla, bir növ özlərini gündəmdə saxlamağa cəhd edirlər. İnsanların hisslərindən, emosiyalarından manipulyasiya etmək özü bir, hesab edirəm ki, mənəviyyətsizlikdir. Sözünü də əlavə edib. Və bu da maraqlıdır, Tərtər işi ilə bağlı. Tam ətraflı danışmasa da yenə də tam olunan qüvvələr Tərtər işi ilə danışan qüvvələr oldu. İstəyərdim Tərtər işi ilə də bağlı. Təbii ki, bu da bir gecikmiş bir addımdır. Yeni İstintaq qrupunun yaradılması, 2017-ci ildə baş verən hadisələr və zaman-zaman Tərtər işi ilə bağlı danışılanlar. Və Kamran Aliyevin də bu çıxışı istər-istəməz cəmiyyətdə bir qıcıq doğurur. Mən burada Azərfilm TV Şirvan çok güzel yazır. 200 bin rüşvət alıp adamın oğlunu öldürənin mənəviyyatdan danışmağa haqqı yoxdur. Kamran. Ay Kamran. 200 bin doları ya qaytarın təzirli. Ben mesela deyirəm. Təzir qaytarın. Və yeri gelmişsin, mənə yaddan çıxı deyim dostlarım, özür istəyirəm sizdən. Bəq o mövzu gedəndə mən söhbət pəncərəsində görürdüm. Biri yazır ki, bu 200 bin hardan alıbdı, bu niye böyle eliydi, ne bileyim, uşağın koymuştu ki, oraya öldü, məsailler, rüşvet aladığı neydi? Yok dostlar. Bəybala Hüseynov, Azərbaycan ilk iş adamlarından, o bilirsiniz, Estere Dağlanından sonra, Bəyoğul nədir böyle böyük firmaları olubdu, nədir, sonra da mən buna öyrənmişəm, araşdırmışam bu şeyleri ki, bu kədik adam kim olub beləncə. Deməli, kifayətlər imkan olubdu. Dedim bak o gün ben size, Azərbaycanda iş adamlarında belə bir son vaxtlar, Heydər Əliyev gələndən sonra belə bir xasiyyət əmrə gəlibdir ki, özlərini qorumaq üçün çalışırlar ki, milyonla olsun rüşvət versinlər ki, övladları bir vəzifədə olsun, ki, o övladın hesabına bunun öz biznesi təhlükəsiz olsun. Bu bir metod budur, istəkləri budur bunların. Və övladlarına da, mən şəxsən tanıdığım adamlar var, ha, dönədən tapışırlar ki, bax ha, sən düz işləməlisən, irəl getməlisən vəzifədə. Ne kadar pul var da onu, buna ihtiyaç oldu ki o gelsin, rüşvet alsın. Adam halal yolla, ticaretten milyonlarla pul kazanır. Bu da bir ayıp şey yoktu ki. Ona göre dersen vatanlar, ben görürüm burada da trollar da var. Dikkat istiyorlar ki yönlensinler, bəybalanırsa ki, sen pulu hardan almışsın, ay kişi. Yeri gelmişler diyeceğim, o pulu hardan almışsan sözüne. Bir defa bir derle duzların işinden aparırdı, ben iştah edirdim. Sizlere sevmişim nümayendası ki, Mağrı Cinayetler Məhkəməsində. Bir nəfər dəllək ərarvat, bir 18-20 qadına pul atmışdılar, 300 neçə min. Zərəsəl müştərdən biri, çox da qadın idi, zərəsəl müştərdən biri bugün ifadə verəndə məhkəmədə, hakim mi dirəşdi ki, sən deyirsən 28 min pul veribsən şeyə, tutlana. Dedi, hə, dedi, hardan almışsan o pulu? Bu qız duruxdu belə, qadın duruxdu, dedi ki, o şey o nə sualdı? O da siz nəyi araşdırırsınız, baxın, diqqətən fikir verin, ha dostlar. Çox xahiş edib, hamı diqqətdən qurağı alsın. Eşitirsiniz məni? Bu çox vacib məsələdir. Deməli, dələduzluğa görə adam iddiamı olunur. Zərərçəkmiş qadına hakim sual verir ki, 3 tane hakim oturub orada. Hakim sual verir ki, sən o 28 mini suut edə bilərsən ki, deyir ki, ben vermişim, özləri etiraf edirlər də. Deyir, yox, sən hardan almışsın o 28 mini? Qadın belə baxdı, hakim dedi, başa düşmədi, bu nə sualdır verirsiniz? Burada mənim 28 min qazanmağım mühakimə oldu, müzakirini, yoxsa o adamın mənə pul atması? Dedi, yox, sən subut eləməlisən ki, sən furadını almışsan 28 mini. Dedi, yoldaş hakim, siz başa düşmədiniz sualı, sizə nə var, mənim hardan almışam? Burada söhbət ondan gedir ki, bu adam məndən də alıb 28 mini atıbdır, dələduzdur bu. Ona göre bu məhkəməni qurmuşsunuz. Bəlkə mən səhv edirəm.
Hakim bir de dönende ki, yox, sən bunu sübut eləməlisən. Mən de oturmuşam zalda, ha işare edirim hakimə ki, ha ki, bu sualı vermək olmaz. Niyə? Çünki rəhmətli Əfəz Elçibəli imzası ilə o vaxt varidata təminat verilməsi haqqında qanun var. Qüvvədədir bu gündə. Heç kisəsən soruşanmazsa burada almışsan. Eğer şübhələnirsən ki, mən bunu uğurluq eləm, almışam, sən bunu sübut eləməlisən. Sənə nə almışam mən? Sənə nə var? Heç kəsdə bunu soruşa bilməzsən. Qanun adı belədir. Varidata təminat verilməsi haqqında qanun. O qanunun da bir tarifləsi var, sonra danışaraq bir gün. Mən işarə ilə hakim qanmadı. Təkcə sual verəndə qadın dedi ki, mən Sumqayıt Bakı trasında işləyirəm. Hakim duruqdu dedi ki, bu ne deməkdir? Gördük de mən tras falan şeyim. Oturam maşına buradan gedirəm, Sumqayıta 100 dolları aram, qayda 100 dolları. Sənə nə var dedi, mən pullardan almışam. Mən özümü saxlayamadım, dedim, mühtərəm hakim, bunu istəyirdiniz bu cavabı. Buna sual da versən sən, hardan almışsan? Ona görə də dostlar, burada Əli Nağıyevindən Kamran Əliyevin rüşvət alınması faktı müzakirə olunur. Əkkilər, Bəybəna Sörün pulu hardan alması yox. Hansı məqsədən verdiyi yox. Adam qanunda yazıb ki, rüşvət verən adam, əgər bunu xəbər verirsə, məsuliyyətdən azaddır. Adam xəbər verir, bağıra-bağıra, neçə el deyəcək ki, mən rüşvət vermişəm bu adamlara. Və Əli Nağıyev də rüşvət aldığını danmış. Kamran da danmır. Bugünə qədər görürsünüz, rədd eləməyiblər. Ha, təksib eləməyiblər, heç biri. Üzünə, telefonda danışır, deyir. Əli Nağıyevin özünə də, onun müstəntiq eminə də. Və bu adamların cinayətkar olduğu hamı bəllidir. İndi bu adam durub bizə mənəviyyatdan danışır. Baş prokuror cənab Kamran Əliyevə bu son sözlərindən görə cavab vermək istəyirəm. Bu işdən danışanlardan birisi mənəm. Hesab eləyirəm ki, Kamran Əliyevin dedikləri elə mənə aiddir. Yeni istintak qrupu yaradılandan sonra heç bir ay keçmədi ki, bu istintak qrupuna ictimai nəzarətin təşkil edilməsi ilə bağlı müraciət elədim efirlərdən. Sizin də efirdən, başqa efirlərdən də, Azər Firqından da müraciət elədim. Bu müraciəti kafi saymadım. İlham Əliyevə müraciət ünvanladım. Yazılı imzamla. Həm oxudum efirdən, həm də göndərdim. Elektron poştuna da göndərdim belə və özümü də həmin İctimai Nəzarət Komissiyasına, yəni bu istintaqın fəaliyyətinə, İctimai Nəzarətə namizədliyimi irəli sürdüm və bu məsələdə gərəkirsə hətta bütün məsuliyyəti boynuma götürməyi dedim. Və təəssüflər olsun ki, bu elə qulaq ardına vuruldu, həmişəki kimi belədir. Əksəriyyət bəhbəhlə hörmətli Qasım Məmmədov, səhv eləmirəmsə, əgər hansısa adda, soyadda səhv eləyəcəmsə, üzr istəyirəm öncədən. Ona da hamı bəhbətlə yanaşdı ki, nələrsə olacaq, nələrsə olacaq, nələrsə olacaq. Bunlar olmadı, edilmədi. Deməli, hakimiyyət, başda Kamran Əliyev olmaqla qorxdular, ictimai nəzarəti təşkil etmədilər. Bizdən qorxmadılar, biz adam yiyən döyülük, adam öldürən döyülük. Öz cinayətlərini açılmasından, ifşa olunmasından qorxdular deyə bunu etmədilər. Və çox təəssüf ki, etmədilər. Ona görə də bu məsələ aktuallığını itirməyib, yenə müraciət edirəm. Məncə öz çirkin cinayətkar fəaliyyətlərini gizlətməkdən ötürü, qorxaraq bunun ifşa olunmasından qorxaraq gizli saxlamaqdan ötürü, hər şey açıq-aşkar ortada olacağı təqdirdə məsuliyyət həm də bugünkü baş prokurorun və keçmiş baş prokurorun üzərində olacaq deyə buna getmədilər və indi öz adlarını bizə qoyurlar. Yəni bu mövzuda danışanlara. Əslində özümə görə dedim, buna cavab verdim. Əslində bu yəni öz adların deyəndə, yəni ki mənəviyyatsız özünü bizə deyir. İqamətdə danışan hər kəs aiddir. Bu hər kəs də buna cavab verməlidir. Kamran Əliyevin bu açıqlamasına, bu iftirasına, bu böhtanına və özünün də onu dəvət edirəm ki, özü üçün bir vicdan məhkəməsi qursun və özü bir özünə baxsın və özü üçün cinayət işini özü açsın. Halal olsun ağa, halal olsun sənə. Açsın, vicdanı dilə gəlsin, açsın ki, nə dərəcədə o doğrudur. Yadındadır mı, hörmətli Kamran Əliyev, dediniz ki, absurddur bu. Siz absurd deyəndən qabaq isə nağıl demişdi sizin müdafiə elədiyiniz və İlham Əliyevin də bugün müdafiə elədiyi Xanlar Vəliyev. Nə qədər Xanlar Vəliyev vəzifədədir, nə qədər Zakir Həsənov vəzifədədir, nə qədər Hikmət Həsənov vəzifədədir, nə qədər
baş prokuror Kamran Əliyev vəzifədədir. Onların müdafiəsi onları vəzifədən çıxarmadığına görə deməli onları müdafiə edən İlham Əliyevdir. Və bu adam, yəni bu baş prokuror absurd dedi. Sonra onun absurdunu da Xanlar Vəliyevin nağılını da alt üst elədi İlham Əliyev və bir sənə bir kəlmə sözlüklə yeni istintaq qrupu yaratdı. Bundan o tərəfə getmək mümkün olmadı. Bu yeni istintaq qrupu da bizim gözümüzə kül üfürməkdən ötürü, adamları aldatmaqdan ötürü, onların deyək ki, hissiyatlarıyla oynamaqdan ötürü və onların arasında da təfriqə yaratmaqdan ötürü quruldu və başa da çatmadı. Bu yol verilməz bir məsələdir. Azərbaycan üçün ən mühüm məsələlərdən birisi tər-tər cinayətinin üstünün açılmasıdır. Bunu açmaqdan ötürü adı sadalanan məsul şəxslərin hamısı ya müvəqqəti olaraq vəzifədən kənarlaşdırılmalıdır istintaq başa çatana qədər, ya həbs olunmalıdır, cəzalandırılmalıdır, ya da bu bütün məsələlərə qarşı hamı qalxmalıdır ayağa. Necə Xanlar Vəliyevin hərbi prokurorluğun qarşısında etiraz tədbirləri vardı, elə də bütün etiraz tədbirləri bu ünvanlarda keçirilməlidir ki, bu məsələyə münasibət bildirilsin. Hər kəsin nəzərinə Türkiyə Cumhuriyyətində ən yüksək səviyyədə Cumhur Başkanı səviyyəsində, Savunma Bakanı səviyyəsində, Müdafiə Nazirliyi səviyyəsində bu məsələlər bilinir. Bilinir. Sadəcə olaraq indi bir gündə bir 4 günlük yaxud 4 saatlik bir dənə də daxildə bir tədbir, bir təftiş aparılmalıdır ki, bu adamlar mütləq və mütləq öz cəzalarını çatsınlar. Bu nahaq qandır və nahaq qan yerdə qalmayacaq. Mütləq və mütləq adamlar cəzalandırılacaq. Hətta bugünkü baş prokuror, keçmiş baş prokurorun da bütün məsuliyyətini bugün açıqlamaları ilə, fəaliyyəti ilə bölüşür. Zakir Qaralov hansı məsuliyyəti daşıyırsa, bu məsələdə elə Kamran Əliyev də həmin məsuliyyəti daşıyır. Çox təəssüflər olsun ki, bu belədir. Və nə qədər ki, bu ictimai nəzarət yoxdur, bu məsələ belə də davam edəcək. Əslində, bu ictimai nəzarətə susmaq və cinayətkarcasına susmaq, bizim bu barədə təşkilat olaraq bəyanatımız da var, qəbul edilməzdir, böyük cinayətdir və bu mütləq və mütləq olunmalıdır. Bu adamlara, işgəncə görənlərə, günahsız olaraq qətlə yetirilənlərə, şəhid edilənlərə görə məsul şəxslər və işgəncə görənlərə görə, bugün ailəsi əziyyət çəkənlərə görə məsuliyyət bugünkü bu açıqlamalara görə birbaşa baş prokurorun üzərindədir. Deməli, biz çirkin məqsəd daşıyırmışıq. Çirkin məqsəd isə bütövlükdə bunları müdafiə eləmək, bu çirkinlikdən uzaq durmaqdır. Kim ki haqqı tələb eləyir, o çirkin məqsəddəşir. Məncə ifadələrdə biraz ən azından tutduğunuz vəzifəyə görə bir balaca ehtiyatlı olmalısınız, nə bilim, biraz məsuliyyətli olmalısınız. Düzdür, Azərbaycanda hakimiyyətdə olanlar, vəzifədə olanlar heç bir məsuliyyət daşımır. Onlar ancaq səlahiyyət sahibi olduqlarını görürlər. Gün gələcək ki, Kamran Əliyev də, Zakir Həsənov da, Hikmət Həsənov da, soyadlarını buranın bəzən qarışdırıram belədir və Xanlar Vəliyev də mütləq və mütləq barmaqlıqlar arasında olacaq. İndidən özdə hüquqlarınızı müdafiə komitəsi yaradın. Kimlərəsə deyin ki, sizin hüquqlarınızı müdafiə eləsin. Baxın, axtarın, tapın. Mikroskopla axtarsanız belə Azərbaycanda sizin hüququzu müdafiə eləyən vəkil mi, bir ictimai fəal mı tapa biləcəksiniz ya yox? Ağa, mən əgər vəkil statusum olsa söz verim, onları müdafiə edəcəyim. Ən azı imkan verməyəcəm ki, onlara lom soxsunlar, onlara elektrik versinlər, onlara sonsuzlaşdırsınlar, onlara döysünlər, onlara sidi içirsinlər, onlara ikinci, üçüncü mərtəbədən atsınlar və başqa-başqa əxlaq sərəkət edəsinlər, arvadın qızın yatsa gözün qabağına zorlasınlar. Azərbaycan bayrağının üstə imkan vermərəm ki, nə xanları, nə bu pisləri zorlasınlar qətiyyən. Mən onları müdafiə edəcəm ağa. İndən deyirəm, məndən necə bir xahiş edirəm. Dostlar, bir sual vermək istəyirəm. Sizcə tər-tər boyda cinayətə vaxtında tədbir görməyən, sonradan da Azərbaycan xalqının təzyiqi altında istintağın təzələnməsinə məcbur olan və məcbur olsa da yenə də istintağı saxta yollarla aparan əsl təşkilatçıları, cinayətkarları dövlətimizə, dövlətçiliyimizə, xalqımıza, ordumuza qarşı bu dəhşətli cinayəti törədənlərin sırasında olan o təşkilatları gizlədən
Kamran Əliyev mənəviyyatlı adamdır, yoxsa bütün dünyaya bunu car çəkən Validə xanım? Kim daha böyük mənəviyyatsızdır? Kamran yoxsa Validə xanım? Sizcə bu cinayəti vaxtında qarşısını almayan, vaxtında tədbir görməyən, yenə deyirəm, xalqın tələbi ilə istintağın tədələnməsinə baxmayaraq yenə də bu cinayətin təşkilatçılarını gizlətməyə çalışan Kamran Əliyev ləyaqətsizdir, yoxsa bu cinayətin açılmasında həyatını qurban verən İlham Aslanoğlu kimdir mənəviyyatsız? Xahiş edirəm, hamı cavab yazın dostlar. Çox xahiş edirəm sizdən. Baş prokuror vəzifəsində otura-otura tər-tər cinayətini törədənləri qoruyan, qollayan, müdafiə edən, onun təşkilatçılarını gizlədən Kamran Əliyev mənəviyyatsız və ləyaqətsizdir, yoxsa cavan yaşında dörd uşağının başsız qalacağını əvvəlcədən bilə-bilə tər-tər işinin açılmasında bizimlə yan-yana çeyin-çeyinə gedən Abid Qafarov? Hansı ləyaqətsizdir, Abid Qafarov yoxsa Kamran Əliyev? Və nəhayət, tərtər işi ilə bağlı ədalətin bərpası üçün barmaq barmağa vurmayan və bugün də onun gizlədilməsinə çalışan Kamran Əliyev ləyaqətsiz və mənəviyyatsızdır, yoxsa bu yolda bir peşəkar jurnalist kimi can qoyan Əvəz Zeynallı kimdir mənəviyyatsız və ləyaqətsiz, dostlar? Hamı yazı Kamran, əlbəttə Kamran, əlbəttə Kamran. Kamran Əliyev, səndə zərrə qədər kişilik qeyriyyət varsa, sən istəyə verməlisən. Mən demək ki, başa güllə vur, özü vas yox. Səndə o qeyriyyət yoxdur. O təpər cəsarət yoxdur. Amma istəyə verməlisən. İlham Əliyev sizdən şantaj elimin kimi istifadə edir. Mən onu gözlə başa düşürəm. Diktatura rejimləri belədir. Səninki kimi yaramazlar, səninki kimi şantaj elimitləri lazımdır ki, əxlaqsız qadın kimi pul qarşılığında fəaliyyə göstərən qadınadan söhbət gedir. İlham Əliyev nə desə onu eləyəsən. İlham Əliyevə sən kimi adamlar lazımdır. Şəxsiyyətsiz, mırdar və ifşi olan adam. Ki, istənilən vaxt sən bilirsən ki, qulağını tut, oxuz etsəliyə. 200 bin dollar rüşvət ortadan subutdur. Sən bunu bilirsən. Ona görə də İlham Əliyev nə desə eləyəcəksən. İlham Əliyev də bunu gözəl bilir. Ona görə də mən sənə buradan deyirəm, sənə ailə üzvləri o deyirəm. Ola bilə sənə özünün qeydiyyətin, cəsarətin, kişiliyin buna çatmasın. Bax, sənə xanımına deyirəm, anam bacım olsun, övladlarına deyirəm. Yapışın dədə uzun yaxasından, mənim bacım, yapış ərun yaxasından, deyirəm Kamran, xaric edirəm. Get ərzə ver, işləmə. Çünki gələcəyiniz bu Kamrana görə təhlükəyə düşəcək mənim bacım. İndi deyirəm bilin. Kamran Əliyevin arvadına deyirəm, xanımına, mənim bacım. Bax, deyirəm, gələcəyiniz bu yaramaz ərinizə görə, bu Kamrana görə təhlükəyə düşəcək, Allahın da olsun. Yapışın yaxasından, deyirəm ki, bəsdir, sən bazarmadın. Bu günə də aldığın, yığdığımız bəsdir. Bunu yiyə, qoyaq biznesinizə də dolandıra baralarımızı. Oldu mu? Mən burada ictimai yoxladım. Hamı dedik bir ağızdan ki, Azərbaycanda dediyim adamlarla müqayisədə ən yaramaz, ən mənəviyyatsız adam Kamran Əliyev özüdür. Əsəl vətənlər, Kamran Əliyev tək deyil. Orada xeyl adam var. Amma mən Qasım Məmmədovla bağlısa bir şey demək istəyirəm. Qasım Məmmədov müstəntiqdir. Onun vəzifəsi adama dindirmək, sübutları toplamaqdır. Qiymət vermək məqamında bu, mütləq baş prokurorla təcrübə belədir, məsləhətləşirlər. Amma Qasım Məmmədovun da üzərinə düşən bir ləyaqət məsələsi var, bir ləyaqət problemi var. Qasım Məmmədov, orada mən xalqın gözü qarşısında sizə müraciət edirəm. Əgər sizi apardığınız bu cinayət işinin nəticəsində qanuni nəticəyə gəlməyə, bu cinayətin əsl təşkilatçılarıdır, cinayət məsuliyyətinə cəlb etməyə, onları həbs eləməyə imkan vermirdilərsə, siz gərək könüllü olaraq ərizə yazıb müxtəlif bəhanələrlə uzaqlaşardınız istintaq qrupundan. Siz isə yox, bunu eləmədiniz.
Əksinə, zərər çəkmişləri alladı-alladı. Onlara şirin dil deyə-deyə o saxtakarlıqda iştirak etdiniz və məsuliyyət daşıyırsınız. Bunu yaddan çıxartmayın. Mən sadə bunu deyirəm, biləsiniz. Yaddaşda yazın, sizin həyat yoldaşınız var. Sizin övladlarınız var. Mən bilmirəm, sənin xanımın, validə xanımı görəndə hansı hissləri keçirir bir qadın kimi. Görəsən, sənin də oğlunu vəhşiləs döyüb öldürsəydilər, sənin xanımın da validə xanım kimi 5 il deyən bu da mübarizə aparardı mı? Görəsən, sənin özünü, Qasım Məmmədov, öldürsəydilər, lom soxsaydılar, Salih Qafarov kimi ikinci mərtəbədən cuya sən dediyin kimi işgəncə veririk adı ilə atsaydılar. Sənin həyat yoldaşın, Salih Qafarovun xanımı kimi sənin müdafiənə beşi gələrdi. Mən inanmıram. Mən inanmıram, niyə inanmıram? Özüm bilirsən, istəmirəm bu arada geniş danışam. Amma bir gün danışacağım. Bir gün danışacağım mütləq. Ki, nəyə görə sizlərin arxasınıza qadınlarınız gəlməz. Amma Salih Qafarov xanımı gələr. Elçin anası Validə xanım gələr. Nə demək istədiyimi yadınmışa düşdürüz. Bir hüquqşunas kimi buradan istəyirəm dostlar bir şey deyim. Deməli, Qasım Məmmədovla Kamran Əliyev nə edib? Bu adamların hamısına, tutulanlara indiyə qədər, işgəncə ilə bağlı maddə veriblər. Ölüm maddəsi verməyiblər. Bunu da ona əsaslandırdılar ki, bu adamın niyyəti işgəncə vermək olubdur, ifadə almaq olubdur. Millət, bir hüquqşünas kimi bir şey deyirəm, bunu hüquqşünaslar əla bilər hüquqşünaslar. Xəsarətin yetirmə qaydasıdır və xüsusilə də bədən nahiyyəsinin, hansı orqana, bədən hansı nahiyyəsinə o xəsarətlə yetirilir. O ilə cinayətkarın niyyətini müəyyənləşdirirlər. Misal üçün, mən sənin yansağına, yumuşaq ətinə 100 dənə bıçaq soxaram. Bu işgəncədir. Bu adam öldürmə söhbəti yoxdur burada. Amma bura bir dənə bıçaq vuraram ürəyimin başına. Bir bıçaq kifayətdir, adam öldürmədi bu. Ölsə adam öldürmədi, ölməsə suiqəstdir. Öldürməyə suiqəstdir amma. Adamı ikinci mərtəbədən atmaq nə vaxtda işgəncə olub? Qasım Məmmədov, Kamran Əliyev, siz bu yaramazlıqla istəyirsiniz vicdanınızı rahat saxlayasınız? Hə? Sizin ailə üzvlərinizin tayfada kişi yoxdur ki, yapışa yaxada tüpürək əlin, ləyəqətiniz olsun. Bacarmırsan, imkan vermirlər sənə. Çıx gəyət, işləmə. İstəmə ver. Ləyəqətiniz olsun. Bu qanı batırmağa mən qoymaram. Bu Azərbaycan xalqıma imkan verməyəcəkdir. Və Hacı Şahinin yası bu baxımdan bu rejim üçün çox böyük təhlükəlidir. Çox böyük təhlükə görsətdi. Və xalq həmin xalqdır. Bu xalq bir gün qalxacaq. Heç şübhəniz olmasın. Ləyəqət məsələsində də ki, Kamran Əliyev, sən efirdən də görəcəyən xanımla yanaşı heç nəsən, sən namussuz və ləyəqət alçaq adamsan. Sən validə xanımın qapısında it dola bilməzsən. İt! Və bu 5 ildə bu tərtər məsələsini gündəmdə saxlayan məhz başda validə xanım olmaqla Azərfirdim ailəsidir. Sən bütöv Azərfirdim ailəsini təhqir eləmirsən, cavabını alacaqsın.